Akşamınız xeyir. Müdafiə Nazirliyinin Kəşfiyyat İdarəsinin hesabına görə bəli, fevraldan döyüşlərin şiddəti və miqyası genişləndiriləcək. Bu birinci növbədə Donbasla əlaqədardır, çünki artıq bir ilə yaxındır ki, Rusiya Donbasın işğalını başa çatdırmaq istəyir, amma buna nail ola bilmir. İdarənin proqnozuna görə Rusiya hücumların təzyiqini artıra bilmək üçün səfərbərliyin də tempini artırmalı olacaq. Hazırda isə Donetsk və Lugansk başda olmaqla təmas xətlərində qızğın döyüşlər davam edir. Son sutka üçün xüsusi bir yenilik yoxdur. Rusiya hərbi birlikləri Baxmut və Uqledar istiqamətində təzyiqləri artırır. Hələ ki, hər iki rayon uğurla müqavimət göstərir. Günün diqqət çəkən əsas xəbəri isə Müdafiə Nazirliyinin rəsmi Twitter hesabında F-16 paylaşımı etməsi oldu. Bir anda diqqətlər Hava Qüvvələri Komandanlığına yönəldi. Komandanlığın rəsmisi Yuri Ignat ictimaiyyət qarşısına çıxdı və bildirdi ki, Ukrayna dövləti NATO blokundan 24 ədəd F-16 qırıcı təyyarəsini almaq planı var. Amma bu təyyarələri almaqla iş bitmir. F-16'ların modifikasiyasını, istifadə qaydalarını, təmiri, servisi, ehtiyat hissələri və s. öyrənmək üçün mütəxəssislərə ehtiyac var və bu da bir qədər zaman alacaq. Komandanlıq sözçüsü hava hücumundan müdafiə məsələsinə də toxundu və bildirdi ki, müasir sistemlərin tətbiqi ilə bu mövzuda ciddi irəliləyişə nail olunub. Ancaq ballistik raketləri vurmaq çətindir, onları atıldıqları nöqtədə məhv etmək lazımdır. Bunun üçün isə əks hücum əməliyyatlarına ya uzun mənzilli raketlər, ya da silahlı pilotsuz uçuş aparatları daxil edilməlidir. Cənub cəbhə xəttində durum stabil, ağır olaraq qalır. Odessa, Mikolayev və Xersonda paralel olaraq humanitar tədbirlərdə həyata keçirilir. Paytaxtda gün sakit keçdi. Prezident ofisindən Mikhail Podolyak danışdı. Dedi ki, Prezident Zelenski Avropalı həmkarları ilə danışıqları zamanı bildirir ki, 25-30 tankın göndərilməsi ilə nəticə əldə etmək mümkün deyil. İşğala qarşı effektiv mübarizə apara bilmək üçün Ukrayna ordusunun ən az 350-400 müasir tipli tanka ehtiyacı var ki, Avropa ailəsi də artıq 320 ədəd tankın nəqlinə razılıq verib. Podolyak Rusiya ilə diplomatik danışıqlar məsələsinə də toxundu və qeyd etdi ki, bu barədə düşünmək belə mənasızdır, çünki indiki halda Rusiya hökuməti ilə danışıqlara başlamaq işğalı legallaşdırmaq deməkdir və rəsmi Kiyev bununla razılaşa bilməz. Ukraynada son xəbərlər bu yöndədir deyib sözü mərkəzə ötürürəm. Buyurun.